بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، اللهم صلي وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين، أما بعد. Allahın əl sifəti onun zatı sifətidir. Allah subhanahu və tealə özünün əlinin olmasını öz kitabında bir çox yerlərdə zikr edib. Və həmçinin bu barədə hədislər də mövcuddur. İbn-i Qeyyim rahimahullah buyurur ki, Allahın əlinin isbatı Quranda, sünnədə və həmçinin səhabələrdən gələn əsərlərə baxsan, 100-dən çox yerdə görərsən. 100-dən çox yerdə. Əhl-i sünnə vəl-cəma'a eytiqat edir ki, Allahın iki əli var və Allah təbarəkə və tealə həqiqi mənada bu sifətlə vəsflənib. Nəyə görə həqiqi mənada deyirik? Ona görə ki, məcaza yol verilməsin. Çünki bəzi firqələr, bəzi tayfalar deyirlər ki, Allahın əli həqiqi yox, məcazidir və bu batildir. Əhl-i sünnə vəl-cəma'a eytiqat edir ki, Allahın iki əli var və Allah təbarəkə və tealə həqiqi mənada bu sifətlə vəsiflənib. Allahın bu sifəti Nasda 3 misalda gəlib. 1. Təkdə, 2. Cəmdə, 3. İkilikdə. Yəni, Nasda, Quran və sünnəyə baxsan, görərsən ki, bu sifət 3 misalda gəlib. Təkdə gəlib, cəmdə gəlib, ikilikdə gəlib. Təkdə, məsələn, Allah təbarəkə və tealə buyurur, Yədullahi fəvqə əydihim. Allahın əli onların əllərinin üzərindədir. Burada yədullah, yəd, Allaha izafət olunur, yədullah, lakin yəd təkdə gəlib. Cəmdə, məsələn, Allah təbarəkə və tealə buyurur, mimmə amilət əydinə. Burada gördüyünüz kimi, yəd cəmdə gəldi. Əydinə. İkilikdə isə Allah təbarəkə və tealə buyurur ki, limə xaləqtu biyədəyyə. İki əlimlə yaratdığıma. Biyədəyyə burada yəd ikilikdədir. Allaha həmd olsun, bunların arasında ziddiyyat yoxdur. Və indi izah edirəm, diqqətlə qulaq asın, hətta məsələ aydın olsun. Bunun izahı. Əlin tək gəlməsində murad, sifətin cinsini isbat etmək üçündür. Aydındır? Əlin tək gəlməsində murad, istək, sifətin cinsini isbat etməkdir. Yəni, əl sifətinin tək gəlməsində murad say ədədinin isbatı deyil. Murad, əl sifətinin cinsini isbat etməkdir. Yəni, əl sifətinin özünü isbat etmək. Buna misal olaraq, Allah təbarəkə və tealənin bu ayəsini gətirə bilərəm. Allah subhanahu və tealə buyurur ki, وَاِنْ تَعُدُّ نِعْمَةَ اللّٰهِ لَا تُحْسُوهَ Allahın nimətini saymaq istəsəz, sayıb qurtara bilməzsiniz. Burada fikir versəz, neymət təkdə gəldi. Ni'mət Allah. Yəni, tək formada. Neymət tək formada Allaha izafət olundu. Lakin burada murad bütün neymətlərin Allaha aid olması deməkdir. Aydındır və bu birincinin izahı. Amma əl sifətinin cəm formasında gəlməsinin izahı, alimlər deyir ki, cəmin ən az həddi 2-dir. Diqqətlə lazım. Yəni, bir şey cəmdə gəldisə, ikili kimi nəzərdə tutula bilər. Niyə? Çünki cəmin ən az həddi 2-dir. Və bu, bir qrup alimlərin izahıdır. Və ya həmçinin deyə bilərsən ki, cəmdə gəlməsi burada təzim istənilir. Yəni, Allah təbarəkə və tealə özünü təzim edir. Yəni, cəmdə
deməklə Allah təbaraka və təala özünü təzim edir. Sən Quranın üslubuna baxsan, Quranın üslubuna baxsan görərsən ki, əgər ayə cəm formasında başlanıbsa, cəm formasında da qurtarır. Və burada fikir versəz, Allah təbaraka və təala buyurur ki, əvələm yarav ənnə xələqnə ləhum mimmə əmilət əydinə. Burada fikir verin, xələqnə cəmdədir. Ona görə də əydinə cəmdədir. Yəni, bu, Quranın üslubudur. Və ya siyaq bu cürünə gələ bilir. Yəni, siyaqın cəm formasında gəlməsi, yəni ayənin gedişatı, yəni siyaqın cəm formasında gəlməsi təzimə dəlalət edir. Təzim. Yəni, Allah təbaraka və tealə cəmdə deməklə özünü təzim edir. Baxın, başqa bir ayədə buyurur ki, Allah subhanahu və tealə İnnə nəhnu nəzzənnə zikra. Fikir verin, Quranı biz nazil etdik. Biz, cəmdə deyir. Allah təbaraka və tealə özünü təzim edir. İnnə nəhnu nəzzəlnə zikra. Biz nazil etdik, deyir. Biz. Aydındır. Və bu da cəmin izahı. Amma o ki qaldı ikiliyə, bu artıq murad olunan mənadır. Murad olunan məna. Çünki ikili ədədin adlarındandır. Və əlin ikilikdə gəlməsi açıq aydın mənanın nasıdır. Yəni, Allahın iki əli var. Aydındır. Sonra, əhli sünnə vəl cəmə ittifak edib ki, Allahın iki əlindən biri yəmindir. Yəni, sağdır. Yəni, necə ki, əhli sünnə ittifak edib ki, Allahın iki əlinin olmasında, eləcə də ittifak ediblər ki, iki əlindən biri sağdır. Yəni, bu barədə nasda dəlillər çoxdur. Buxari, Müslimdə və s. səhi hədislərdə. Amma, diqqətlə qulasın, Allahın sol əlinin olması haqqında əhl-i sünnə alimləri ixtilaf ediblər. Yəni, Allahın əlinin ikisi də sağdır, yoxsa biri sol və biri sağ. Yəni, nə demək istəyirəm? Diqqətlə qulasın. Diqqətlə qulasın, aydın olacaq inşallah. Əhl-i sünnə ittifak edib ki, Allahın iki əlindən biri sağdır, yəmindir. Və burada heç bir işgəl, nə də xilaf yoxdur. Həmçinin ittifak ediblər ki, yədəl-uxra deməkdə heç bir işgəl və xilaf yoxdur. Yəni, Allahın ikinci əli, yədəl-uxra. Və burada da heç bir işgəl və heç bir xilaf yoxdur. Həmçinin iki əlinin yəmin, diqqətlə qulasın. Yəmin sağ olmasında o mənadadır. Bir əli naqiz, digər əlinin naqiz olmamasında xilaf yoxdur. Yəni, Allah haqqında belə deyil ki, Allahın sağ əli açıqdır, kamildir, bərəkətlidir, amma yədəl-uxra ikinci əli naqizdir. Yəni, bu cür etiqad etmək batildir. Aydındır. Və ona görə də deyirəm ki, Əhl-i sünnədə bu barədə heç bir işgəl və xilaf yoxdur. Yəni, Əhl-i sünnə və cəmə etiqad edir ki, Allahın iki əli də yəmindir. Yəni, iki əli də bərəkətlidir, xeyirlə doludur, biri digərindən naqis deyil. Yəni, təsəvvür olunmur ki, bir əli naqis olsun, digər əli kamil. Yəni, belə deyil. Aydındır. Yəni, məsələnin bu tərəfi də ittifaq olunan məsələdir. Lakin, bəhs yeri hardadır? Bəhs yeri, yəni, alimlər harada bəhs ediblər? Allahın digər əlinin şiməl, sol adlanıb adlanmamasında. Yəni, elm əhli bunu bəhs edib. Aydındır. Yəni, biz bildik ki, Allahın iki əli var. Və bildik ki, ittifaq olunub ki, Allahın bir əli sağdır. İkinci əli yədəl-uxra. Yədəl-uxra, yəni ikinci əli. Və bu ikinci əlinin sağ adlanıb, sol adlanıb adlanmamasında elm əhli bəhs edir. Yəni, bəhs buradadır.
Və bir qrup alimlər deyiblər ki, şiməl isbat olunur. Yəni, Allahın əlinin biri sağdır, digər əli isə, yəni, digər əli soldur. Yəni, şiməl, yəni, sol isbat edirsən. Yəni, bir tayfa alimlər bunu isbat edib. Və bunu deyən alimlərdən Osman ibn Səid, Dərami, Rahiməhullah, bunu deyənlərdən idi. Və əmsinin müasirlərdən Şeyx İbn Bas, Rahiməhullah, bunu deyirdi. Lakin, digər bir qrup alimlər isə deyiblər ki, Allahın ikinci əli şiməl, yəni sol adlanmır. Aydındır? Və bunu deyənlərdən İbn Xüzeymə idi və s. digər elm əhli. Bu bəhsə səbəb, yəni niyə alimlər məsələni belə bəhs ediblər? Səbəb Müslimdə keçən İbn Ömərin hədisi olub. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Müslimdə varid olan hədisdə Yatvillahu azza və cəllə səməvati yevməl qiyamə. Allah Taala qiyamət günü göyləri bükəcək. Thumma ya'xuzuhunna bi yadihil yumna. Və sonra sağ əlini götürəcək. Thumma yaqulu anal malik. Və sonra deyəcək ki, mən məlikəm. Eynəl cəbbarun, eynəl mütəkəbbirun. Thumma yatvil ardin bişimalihi. Sonra yerləri sol əlinə. Fikir verin, bişimalihi. Sol əlinə götürəcək, bükəcək. Thumma yaqul və hədis. Deməli, bir qrup alimlər bu hədisdə keçən bişimalihi ləfsinin zəif olduğunu bildiriblər. Və bir qrup alimlər də səhih olduğunu deyiblər. Aydındır və bəhs bunun üzərindədir. Yəni, bişiməlihi isbat olub, yoxsa isbat olmayıb. Yəni, bu ləfz zəifdir, yoxsa səhihdir. Allahu ələm, Allah daha doğrusunu bilir, mənə gəlib çatana görə hədisin qeyd olunan ləfzi zəifdir. Lakin bu hədisi qeyd etməkdə məqsədim o idi ki, alimlər həmin bu hədisin üzərində ixtilaf etmişlər. Aydındır? Bu hədisin üzərində ixtilaf ediblər. Və bu, məsələnin təhqiqidir. Və biz bildik ki, Allahın iki əli əhl-i sünnə və cəmaət isbat edir və ittifaqdır, icma ediblər və həmçinin icma ediblər ki, iki əldən biri yəmindir, yəni sağdır, bu ittifaqdır. Yədəl uxra, ikinci əli isə İkinci əlinin sol adlanıb adlanmamasında ixtilaf ediblər. Yəni, yədəl uxra deyirsən, yəni ikinci əli ispat edirsən ikinci əlini. Lakin o ikinci əli sol əl adlanırmı, yoxsa adlanmırmı? Və məsələnin təhqiqini, yəni bəhsin hansı yerdə dayandığını sizlərə çatdırdım. Yəni, alimlər bu məsələdə ixtilaf ediblər. Əgər Müslimdə keçən o ləfz bişimalihi səhidirsə, kimlər isbat edibsə ki, səhidir, onlar isbat ediblər. Zəif deyənlər şiməl ləfzini, yəni Allahın ikinci əlini sol kimi isbat etmirlər. Çünki başqa hədisdə gəlib ki, kiltə yədeyhi yəmin. Allahın iki əli də yəmindir. Yəni, hər halda yəni, bu məsələ alimlər arasında ixtilafdır. Və məsələnin bir yerini qeyd edim. Yəni, biz deyəndə ki, Allahın sol əli, sağ əli. Yəni, bu o mənada deyil ki, yəni, burada sol əli naqisdir, sağ əli kamildir. Bu mənada yox. Yəni, təsəvvür eləmirik biz, misal üçün, sol əl deyəndə, yəni, ixtilaf buna görə səbəb olub. Yəni, səbəb ixtilafa budur. Yəni, bunun üzərində deyənməmişik. Bu ittifaqdır əhl-i sünnədə. Ki, iki əli də yəmindir. O mənada ki, biri naqis, biri kamil yox. İkisi də kamildir. İkisi də xeyrlə, bərəkətlə, yəni, xeyrlə, bərəkətlə doludur. Aydındır? Yəni, sol deyəndə, o, yəni, bəzən görürsən, yəni, insanlarda, insanın sağ əli sol əlindən daha xeyirli olur və ya, misal üçün, sol əli zəif olur. Yəni, burada bu mənada deyil.
Yəni Allah təbaraka və təala belə, yəni bu mənada ölçülmür. Allahın sol əli deyəndə naqis, sağ əli deyəndə kamil yox. Əuzu billah. Yəni Allahın iki əli də yəmindir. Bu baxımından ki, iki əli də sağdır, o baxımından ki, biri naqis, biri kamil yox. Yəni iki əli də kamildir. Aydındır? Biri naqisdir, biri kamildir, belə yox. İki əli də naqisdir və iki əli də xeyirlə, bərəkətlə doludur. Və bu ittifaq da əhli sünnədir. Və necə ki, yuxarıda qeyd etdim. Bu, əhli sünnə və cəmaatı ittifaqdır. Lakin o ikinci əlin, sol əl adlanıb adlanmamasında ixtilafdır. Aydındır və məsələnin təhqiqini qeyd etdim. Hətta sol əl adlandıranlar, deyənlər ki, isbat edənlər, yəni onlar ikisi də, yəni o alimlər o mənada yox ki, sol naqisdir. Yəni o mənada yox. Yəni buna diqqət edin, bu çox mühümdür. Aydındır? Lakin adlandırmaqda ixtilaf ediblər. Yədəl uxra, yəni Allahın o ikinci əlini sol əl kimi adlandırmaq olar yoxsa yox? Və bu məsələni qeyd etdim. Allahu ələm mənə gəlib çatana görə, Allah daha doğrusunu bilir, sol əl adlanmır. Yəni, şiməl adlanmır. Allahın iki əli də yəmindir. Düzdür, bu alimlər arasında, yenə deyirəm, ixtilafdır. Bir qrup alimlər bunu tərcih edib və bir qrup alimlər bunu tərcih edib. Və hədisin ixtilafının səbəbi o hədisdə, Müslimin hədisində, Müslimdə olan hədisdə, yəni keçən hədisdə, bişiməlihi ləfsidir. Və hər halda məsələ, bu məsələ ixtilaflıdır. Allahu ələm. Və bunu qeyd etmək istədim və Allah təbarəkə və təalədən istəyirəm ki, eşidənlər üçün faydalı etsin.